Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Baku TV nəfərində günün yekun xəbər buraxılışını təqdim edirik. Studiyada Yelmar Məmmədlidir. Başlayaq anonslardan. Müasir tariximizin yeni dövrü məhz sentyabrın 20-sindən sonra başlayır. Prezident İlham Əliyev sentyabr hadisələrindən danışdı. Perinatal mərkəzdə yanğınla bağlı direktor və iki şöbə müdiri cinayət məsuliyyətinə cəlb edildi. Baş prokurorluq məlumat yaydı. Ukrayna Rusiya vilayətlərini atəşə tutdu. Voronej və Volqoqradda pualar məhv edildi. İndi isə daha ətrafla. Xəbər verdiyimiz kimi Prezident İlham Əliyev yerli televiziya kanallarına müsahibə verib. Dövlət başçısı çıxışı zamanı ötən ilin sentyabr ayında baş tutan antiterror tədbirlərindən söz açıb, ölkəmizin suverenliyinin tam bərpa olunduğunu bildirib. Ölkəmizin suverenliyini tam bərpa etmişik və sentyabr hadisələri əlbəttə ki, ümumi kontekstdən çıxarıla bilməz. Yəni, sentyabra qədər getdiyimiz yol məqsəd yönlü yolu idi, məqsədə hesablanmış yolu idi, düzgün yolu idi. İstər siyasi müstəvidə, istər hərbi müstəvidə, istər ölkəmizdə gedən proseslər nöqteyi nəzərindən bu hadisə bütün işlərimizin elə bir ki, son nidası idi. Və bugün 2024-cü ili biz suverenliyi tam bərpa etmiş ölkə kimi, xalq kimi qarşılayırıq, bu ilə başlayırıq və hesab edirəm ki, müasir tariximizin yeni dövrü məhz sentyabrın 20-sindən sonra başlayır. Müsahibə zamanı dövlət başçısı 20 illik prezidenti dövründən də söz açıb. Bu illər ərzində Heydər Əliyev siyasətinin davam etdirildiyini deyən Prezident İlham Əliyev bugünkü Azərbaycanın dünyanın güclü ölkələri sırasında qərarlaşdığını vurğulayıb. 2003-cü ildə Azərbaycan xalqı düzgün seçim etmişdir. Çünki hesab edirəm ki, müstəqil tariximizin ən həll edici məqamı məhz 2003-cü il idi. Çünki o vaxt ölkəmizin gələcəyi ilə bağlı konseptual yanaşma tam özünü təsdiqləmişdi. Yəni, Heydər Əliyev siyasəti davam etdirildi. Və əgər tarix başqa istiqamətdə getsəydi, bilmək olmaz hansı bəlalar, faciələrlə xalqımız, dövlətimiz üzləşə bilərdi. Hər halda müstəqilimizin ilk iki ili əyani şəkildə göstərir ki, güclü lider olmadan və düşünülmüş siyasət olmadan istənilən ölkə, xüsusilə gənc, müstəqil ölkə çox ciddi təhlükələrlə üzləşə bilər. 2003-cü ildə, 93-cü ildə əsası qoyulmuş siyasətə bir daha dəstək verildi. Və hesab edirəm ki, bugünkü reallıqları biz 2003-cü illə yox, 1993-cü illə müqayisə etməliyik. Çünki məhz o tarixdən başlayaraq Azərbaycan inkişaf yoluna qədəm qoydu, sabitlik təmin edildi, vətəndaş müharibəsinə son qoyuldu və ölkəmiz beynəlxalq təcriddən çıxmışdı. 1993-2003-cü illərin hadisələrinə nəzər salsaq, görərik ki, məhz o illər ərzində bugünkü dövlətçilik prinsipləri bərqərar olundu və Azərbaycanda vətəndaş cəmiyyəti yaradıldı və eyni zamanda xalq-iqtidar birliyi artıq önəmli bir amilə çevrilmişdir. Son 20 ilin tarixinə gəldikdə isə hər şey göz qabağındadır. Bu haqda əgər biz geniş danışsaq, yəqin ki, bütün bu sahibəni buna həsr etməli olacaq. Sadəcə olaraq onu demək istəyirəm ki, bugünkü Azərbaycan sözün əsl mənasında, dünya miqyasında güclü ölkələr sırasındadır. Həm beynəlxalq aləmdə, həm regionda, eyni zamanda daxili siyasət prioritetlərinin düzgün seçilməsində bir çox ölkələr üçün hesab edirəm və təkcə mənim fikrim deyil, mənim həmkarlarım da, bəzi həmkarlarım da bu barədə kifayət qədər açıq danışıblar. Bir çox ölkələr üçün nümunə ola bilər.
Devam edirik. Respublika Perinatal Mərkəzində baş veren yangın zamanı digər tip müəssisələrinə təxliyə olunan körpələrdən 8-i bugün sağ-salamat evə buraxılıb. Onlar artıq yaxınlarının əhatəsindədir. Digərlərinin müalicəsi isə davam etdirilir. Bundan başqa körpələrlə birlikdə müalicə alan analar və hamilə qadınlar həkim nəzarətindədir. Durumlar qənaət bəxşdir. Yalnız 6 körpənin intensiv terapiyaya ehtiyacı var. Respublika Perinatal Mərkəzində baş vermiş yangın nəticəsində digər tibb müəssisələrinə hospitalizasiya olunan yeni doğulmuşların, hamilə qadın və zahı anaların zəruri müayinə və müalicələri intensiv şəkildə klinik protokollara uyğun davam etdirilir. Tibb ərazi bölmələrinin idarə etmə birliyindən verilən məlumata görə, Respublika Perinatal Mərkəzindən digər tibb müəssisələrinə hospitalizasiya olunmuş yeni doğulmuşlardan 8-i tam sağlam şəkildə evə yazılıb. Hazırda müalicəsi davam etdirilən 50 uşaqdan 38-inin vəziyyəti stabil, 6-sının vəziyyəti orta ağır, digər 6-sının vəziyyəti isə qənaət bəxşdir. Uşaqların müalicəsi Yeni Klinika, Kliniki Tibbi Mərkəz, Qarayev adına 2 saylı uşaq xəstəxanası, Sumqayıt Tibb Mərkəzinin nəzdindəki Perinatal Mərkəz, Respublika Klinik Xəstəxanası, Sabunçu və Xətai Tibb Mərkəzlərində davam etdirilir. Əkiz uşaqlar isə valideynlərinin istəyi ilə Elmi Tədqiqat Pediatriya İnstitutuna köçürülüb. Bildirilib ki, onların hər birinin vəziyyəti, müalicə və müayinəsi təbib rəhbərliyinin, eləcə də tabeli tibb müəssisələrinin aparıcı mütəxəssislərinin nəzarətindədir. Yer gəlmişkən qeyd edək ki, Respublika Perinatal Mərkəzində baş verən yanğınla bağlı 3 vəzifəli şəxs cinayət məsuliyyətinə cəlb edilib. Bu barədə Baş Prokurorluq məlumat yayıb. İlkin istintak tədbirləri nəticəsində tibb müəssisəsinin 3 vəzifəli şəxsinin qanunsuz əməlləri ifşa edilib. Belə ki, toplanmış sübutlarla mərkəzin direktoru Mehriban Abbasquliyeva tərəfindən müəssisədə yanğın təhlükəsizliyi qaydalarına riayət edilməsi işinin düzgün təşkil olunmaması, hadisənin baş verdiyi palatada tibb avadanlıqların düzgün istismar olunmaması, palatada normadan artıq tibbi avadanlıqların istifadə edilməsi, habelə elektrik qidalandırıcılarda əvvəlki günlərdən yaranmış nasazlığın vaxtında aradan qaldırılmasına təmin etməməsinə əsaslı şübhələr müəyyən edilmişdir. Həmçinin istintaqla mərkəzin anesteziologiya, reanimasiya və intensiv terapiya şöbəsinin müdiri Hamlet Mustafayev və dəstək xidmətləri şöbəsinin müdiri Elnur Əhmədlinin yanğın təhlükəsizliyinin təmin edilməsinə dair qaydaları pozmaları nəticəsində müəssisədə infant inkubator körpə küvəzi və yeni doğulmuşların körpələrin müalicəsi üçün nəzərdə tutulmuş digər tibbi avadanlıqlardan təhlükəli şəkildə və standartlara uyğun olmadan istifadə olunmuş, yanğın xəbərdarlığı vasitələri işlək vəziyyətdə olmamış, elektrik xətlərində baş vermiş normadan artıq yüklənmədən törəyən yanğın otağa yayılmış, bununla da 4 körpə ölmüş və müəssisəyə ciddi əmlak ziyanı dəymişdir. İş üzrə Hamlet Mustafayev və Elnur Əhmədli Cinayət Məcəlləsinin 225.3-cü, Mehriban Abbasquliyeva isə 314.3-cü maddə ilə təqsirləndirilən şəxs qismində cəlb edilərək, onlara həmin maddələrdə nəzərdə tutulan iddiam elan olunmuş, məhkəmənin qərarı əsasında hər üç təqsirləndirilən şəxs barəsində ev dustaqlığı və vəzifədən kənarlaşdırma növündə qətimkan tədbirləri seçilmişdir. Hazırda təqsirləndirilən şəxslərin digər qanunsuz əməllərinin, iş üzrə qanun pozuntularına yol vermiş digər şəxslərin dairəsinin müəyyən edilərək məsuliyyətə cəlb olunmaları, habelə bu kimi yanğının baş verməsinin səbəb və şəraitinin müəyyən edilməsi istiqamətində istintaq əməliyyat tədbirləri davam etdirilir. Bu barədə elə bir vaxt yoxdur ki, müzakirə aparılmasın. Çünki sənədsiz evlər paytaxt ətrafında minlərlədir. Hətta bəzən 500 min civarında belə evin olduğunu açıqlayanlar da olub. Yenə də məsələ aktuallığını saxlayır. Sıradakı reportajda bir sıra prognozlar verilib. Nə vaxt, necə və hansı yolla evinizə sənəd ala biləcəksiniz? İzləyək. Nazirlər Kabinetinin müvafiq qərarı ilə Bakı şəhərinin 2040-cı ilədək inkişafına dair baş planı təsdiq edilib. Layihənin əsas məqsədi Bakının çox mərkəzli və dayanıqlı şəhərə çevrilməsi, paytaxt iqtisadiyyatının yeni prioritet sahələrinin davamlı inkişafı üçün əlverişli şəraitin yaradılmasıdır. Maraqlıdır. Baş plan sənədsiz evlərlə bağlı problemin həll edilməsinə imkan verəcəyimi? Hesab edirəm ki, bu il sənədsiz evlərlə bağlı məsələlərin həllinə nail olunacaq. Çünki bunun həllinin özü Bakı şəhərinin
adam başına düşen sıxlığın da nisbətən aşağı düşməsinə səbəb olacaq. Çünki məlum olduğu kimi, bəzən baş planda ancaq statistik göstəricilər əks olunub. Statistik göstəricilərdə də həmin sənədsiz evlərlə bağlı məsələ yer almayıb. Çünki sənədsiz evlərin qeydiyyatının olmaması orada məskunlaşan əhalinin sayı ilə bağlı da məlumatı əldə etməyə imkan vermir. Amma hesab edirəm ki, qeydiyyatın həll olunması ilə, bu sənədsiz evlərlə bağlı məsələ həll olunması artıq əhalinin sıxlığına da təsir göstərən statistika artıq mövcud olacaq. Ekspert Elnur Azadov da deyir ki, paytaxtın baş planında sənədsiz evlərlə bağlı məqam yoxdur. Burada əsaslı planlanma işləri aparılıbdır şəhərin bölgüsü ilə bağlı. Sənədsiz evlər də heç də burada əks olunmur. Sənədsiz evlərlə bağlı əmlak məsələləri üzrə Dövlət Xidməti ilə Ədliyyə Nazirliyi arasında bir layihə var. Orada gələcəkdə bütün daşınmaz əmlakla bağlı əməliyyatlar aparılacaq, yəni həmin portal vasitəsilə. Bundan başqa hələlik bir hüquqi əsas yoxdur ölkədə. Nə hüquqi, nə hər hansı bir qərar. Həmin qanunsuz evlərin çərdəşməsi ilə bağlıdır. 2019-cu ildə layihə işə buraxılmışdı. İcra hakimiyyətləri öz ərazilərində olan evlərin qeydiyyatına başladılar almağa, lakin xaotik aparıldığı üçün və sonradan pandemiya başladığına görə bu bir nəticə verməmişdi. Yəni, hər icra hakimiyyətinin özünə məxsus formada o məlumatları toplanmışdır və onların ümumiləşdirilməsi bitməmişdir. Qeyd edək ki, daşınmaz əmlakın qeydiyyatı sahəsində bir pəncərə sisteminin tətbiqi nəzərdə tutulur. Bir pəncərə prinsipinə əsasən, daşınmaz əmlakla bağlı notariusların təsdiq etdikləri və daşınmaz əmlak üzərində hüquqların qeydiyyatı üçün əsas olan sənədlər notariat ofisləri tərəfindən elektron qaydada daşınmaz əmlakın dövlət reyestrinə göndəriləcək. Həmin elektron sənədlər ərizə hesab olunacaq. Yəni vətəndaşların çıxarış almaq üçün ərizə ilə fiziki olaraq qeydiyyat orqanına müraciət etməsi zərurəti aradan qalxacaq. Paytaxtda bir qrup sakin sement udmağa məhkumdur, çünki tikinti materiallarının istehsalını həyata keçirən müəssisə yaşayış massivinin düz ortasında fəaliyyət göstərir. Ətrafa atılan tullantı, xüsusən də toz, duman əhalinin ciyərlərinə dolur. Yasamalda çəkiliş qrupumuzun qeydə aldığı kadrlar və şikayətçilərin ürək dolusu kəskin etirazını sizə təqdim edirik. Dəfələrlə şikayət eləmişik beton zavodundan, yəni bura yaşayış yeridir də, burada nə qədər az yaşlı körpələrimiz də var. Hə, onlar bizim şikayətimizə baxmırlar, hətta elə özünüz görürsünüz də bu yaşadığımız tozu, torpağı ki, biz belə yerdə yaşayırıq. Bu beton zavod deyilən məhsə biz bura gələndən sonra tikilibdir. Bu beton zavod tikiləndən sonra elə bil burada sement vurulur bu gördüyünüz borulara yüksək təzyiq altında. Onun demək olar ki, bu düzgün işləmədiyinə görə, texniki proseslər düz getmədiyinə görə o sement hamısı oradan qalxır, tökülür gördüyünüz ki, bizim həyətə. Bizim paltar sərə bilmirik, uşaqlarımız çölə çıxa bilmir, yayda məsələn biz çöldə hava ala bilmirik, otura bilmirik. Paytaxtın yeni yasamal beton zavodunun yaxınlığında yerləşən sakinlər toz torpaq eləcə də sement əlindən canları boğazına yığılıb. Desək, yanılmarıq, elə özümüz də müşahidə edirik. Həyətdə demək olar ki, hər yerdə bax belə sement və toz qalıqları müşahidə olunur və sakinlər iddia edirlər ki, beton zavodu, bax gördüyünüz bu borulardan çıxan sement bütün həyətə dolur və bu səbəbdən də vətəndaşlar öz evlərində həyətə belə çıxa bilmirlər. Hər gün, xüsusilə də gecə saatlarında sement udmağa necə deyərlər, məhkum olan sakinlərin şikayəti ilə bağlı Yasamal rayon icra hakimiyyətindən bildirildi ki, qurum əməkdaşları Baku təbənin çəkilişindən sonra əraziyə baxış keçiriblər. Vəziyyətlə əlaqədar nə iş görüləcəyi və yaşayış evlərinin yaxınlığında zavodun niyə tikildiyi ilə bağlı araşdırma apardıqlarını dedilər. Ekologiya və Təbii Sərvətlər Nazirliyindən də ərazidə monitoring aparıldıqdan sonra ictimaiyyətə məlumat veriləcəyi bildirildi. Və sonda, nəhayət Bakı qar gördü. Təxminən 15-20 dəqiqə paytaxtın səması ağardı. Proqnozlara inansaq, bu sevinci təkrar yaşamaq imkanımız olacaq. Ə
Əvvəlcədən xəbər verildiyi kimi, yanvarın 10-u olan məlumata əsasən, hal-hazırda ölkə ərazisində yağıntılı hava şəraiti müşahidə olunur. Bəzi yerlərdə yağış, sulu qar, qar yağır. Mülayim şimal-qərb küləyi əsir. Yanvarın 11-də hava şəraitinin Bakıda və Abşeron yarımadasında dəyişkən buludlu olacağı, əsasən yağmur keçəcəyi gözlənilir. Lakin gecə bəzi yerlərdə yağıntılı olacağı ehtimal olunur. Mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu günorta saatlarında 4-7 dərəcə isti olacaq. Bölgələrdə də əsasən gecə və axşam bəzi dağlıq və dağlıq rayonlarda qar yağacaq. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimal olunur. Arabir bəzi bölgələrdə duman olacaq. Qərb küləyi arabir güclənəcək. Havanın temperaturu aran rayonlarda günorta saatlarında 5-8 dərəcə isti, dağlıq ərazilərdə isə 3 dərəcə şaxtadan 2 dərəcəlik isti olacaq. Belə hörmətli izləyicilər, bu çatdıracağımız sonuncu xəbər idi. Sizsə bizi Baku TV-nin sosial şəbəkə hesablarından daim izləyə, həmçinin gördüyünüz, qarşılaşdığınız, sizi maraqlandıran məsələlərlə bağlı daim aktiv olan qaynar xəttimizə müraciət ünvanlaya bilərsiniz. Növbəti buraxılışlarda görüşmək ümidi ilə sağ olun, salamat qalın.